5 iyun Ürümçi, 26 iyun Şawgan vaqalarga 2 yil toldi. Mazkur vaqala chet ellardagi Uyghurlarning turli faoliyatlari orqali xotirlanib kelmoqda. Xalqaro Uyghur inson huquqlari va demokratiya fondi bilan Uyghur Amerika Birlashmasining uyushtirishida 2011 yil 5 iyun Washingtonda 5 iyun vaqasining 2 yilligini xotirlash faoliyatlari o'tkazilmoqchi. Washingtondagi Uyghurlarning namoyishi Uyghur Milli Hareketi rehberi Rabia Kadir Hanım'ın bayanatı, Xalqaralık İnsan Hakları Təşkilat Vəkillerinin məxsus notuqları hem de mütəxəssislərinin Uyghurla vəziyyət haqqıdakı mülahizələri radio anlatışlarımız ve tor televiziyası tarqıtışlarımız da buludu. Xitayning Amerikadagi baş elçixanası aldıda elib berildigan Uyghurlarning narazılıq namayışının nəq meydan əhvalıdan xəbərdar bolışını xalısınız. 2011 yılı 5 iyul Washington vaxtı 3'ten keyin saat 2:45 ötkəndin 3:45 ötkici bir saat diqqətiniz Erkin Asiya Radiosi tor televiziyası bolsun.